Sentyabrın 23-də Gənclər və İdman Naziri Fərid Qayıbov və Milli Olimpiya Komitəsinin baş katibi Azər Əliyev tikilməkdə olan Gəncə İdman Sarayının inşaat işlərinin gedişatı ilə danış olublar. Bundan əvvəlki baxış zamanı tövsiyə olunmuş məsələlərin icrası barədə məlumat verilib. Müzakirələr zamanı İdman Sarayının funksionallığının artırılması imkanları barədə fikir mübadiləsi aparılıb. Gəncə şəhər stadionunun mövcud vəziyyəti ilə də tanışlıq olub. Kəpəz futbol klubunun direktoru İdqar Nadiri və baş məşqçi Təylan Əhmədov komandanın hazırki şəraitdə məşq prosesi barədə məlumat veriblər. Stadion ərazisində inşa edilən futbol akademiyasının tikintisi barədə müzakirələr aparılıb, köməkçi meydançalara baxış keçirilib. Gələcəkdə stadionlar yenidən qurma işləri ilə bağlı fikir mübadiləsi aparılıb. Fərid Qayıbov həmçinin Şəki Olimpiya İdman kompleksində idman bölmələrinin fəaliyyəti ilə də tanış olub. Üzgüçülük, voleybol, gimnastika, karate, judo və güləş bölmələrində məşq prosesini izləyib, idmançılarla söhbət edib. Söhbət zamanı idman federasiyaları ilə əməkdaşlığın inkişaf etdirilməsi, məşhur idmançıların regionlarda uşaq idmançılarla görüşlərinin təşkilinin önəmi də qeyd olunub.